Rəhmət olun, daha sosial məsafəni gözlətməyin. Hansı maskadan istifadə edəsiniz? Müşfiq qəzəbəsi sakinləri toplaşaraq yol, məktəb, ictimai nəqliyyat, internet və bir çox belə problemlərə görə aksiya keçiriblər. Vətəndaşlar bildirir ki, 10 ildən çoxdur ki, burada yaşayırlar, lakin heç bir aidiyyatı qurum onlarla maraqlanmır. Palçıqlı yollarda əziyyət çəkdiklərini və ələxüsus doşaqların bu yollarla 2 kilometr piyada məktəbə getməli olduğunu bildirən şikayətçilər bununla bağlı bələdiyyəyə müraciət etdikdə, büdcədə vəsait yoxdur cavabını aldıqlarını qeyd edirlər. Eyni zamanda sakinlərin sözlərinə görə bugünə qədər bir dəfə belə olsun icra hakiminin qəbuluna girə bilməyiblər. Bizim bu yolumuz indi özünüz görürsünüz də. Nə gündəli? Yolu yarıya can çəkildi, yarıdan bir yana çəkilmədi. Yəni, qaldı. Biz istəyirik ki, bizim bu yolumuz düzəlsin. Ara yollara da, heç olmasa, ara yolları da düzəltsinlər. Burada uşaqlar, körpü uşaqlar dərsə gedir, məktəbə gedir, qadın gedir, qız gedir, gəlin gedir, gedə bilmirlər. Sürdən, baxın, baxın, bu yolda mən kişi xeyla bu yolun üstündə gəzə bilmirəmsə bu palçıqda. Bu körpü uşaq, birinci sinifə gedən uşaq, ağır çanta ilə necə gedə bilər burada? Burada yaşayanlar hamısı kəsim təbəqədir. Məsələ ilə bağlı aidiyyatlı qurumlara müraciət etmişsinizmi? Eləmişsiniz. Ha, neçə dəfə özü buradadır. Özü neçə dəfə dəfələrlə olub biz ərizə yazmışıq. Hamısı bir belə kağızımız var ki, bir müraciət eləmişik. Bura biz istəyirik yol çəkilsin. Bizə burada bir heç olmasa bizə bir marşrut avtobus ayrılsın ki, burada yaşayan insanlar uşaqları məktəbə göndərsinlər. Gedə bilmirlər. Gecə burada bax burada itlər dolaşır. Sahibsiz itlər. Onlar da yığan yoxdur. Günü-gündən də artır. Uşağa hücum edir, qadına hücum edir. Burada gecə süzündü, gündüz görürsün. Gecə burada göz gözü görür. İnanırsınız? Elə bir ki, bir işıq yol qırağında bir yerdə, iki yerdə işıq yoxdur. İşıq çəksinlər, keç olmasa bir iki yerdə bu cəmaat gedəndə ayağının altını görürsün. Bu buradan bax bir nömrələr o 555 şeydən gedir də bu Sumqayıt avtobusu. O Sumqayıt avtobusu kərpiz yolundan salsalar buradan belə qəsəbənin içinə gedib yeni yasamala gedə bilər. Yəni onu eləmək olar. Yəni buna eləyən lazımdır. Eləyən yoxdur. Baxın indi burada polis əməkdaşları gəlir. Bura bir bələdiyyədən bələdiyyə burdadır. Nümayəndəsi burdadır. Məsələ ilə bağlı nə deyir? Bələdiyyə nümayəndəsi. Bizdə də pulumuz yoxdur. Bir yəni o dərəcədə gücümüz yoxdur. Yəni seçməyinə oldu, yarıya zan çəkiblər, oradan böyle şeybil tökülür. O şeybil də müəyyən vaxta qədər qalacaq. Müəyyəndən sonra buradan ağır tonajlı maşınlar keçir. Burada zavod var, çörək zavodu var, dəmir zavodu var. Ağır tonajlı maşınlar keçdikcə o şeybil yenə yoxa çıxacaq. Bu yolu yəni biz müraciət edirik. Bələdiyyə nümayəndəsi deyir ki, mən bu işlərə gücüm çatır. Ondan artıqına gücüm çatmır. Ailədə 3 uşaq məktəbə gedirsə, vay-vay yoxdur. Hər ailədə 30 manat versə, bu ayda 90 manat edir. Bu işsizlik vaxtda, bu gücsizlik vaxtda, pandemiya dövründə o millət, o cəmaat o pulu qazana bilmir. Avtobusdakı hər evdən bir uşaq gedirsə, onu öz xərci ilə maşın tutursa, maşını da hər uşağa görə 30 manat pul verməlidir. Bu da 3 uşağı varsa, o da 90 manat. Neçə ildir bu problem davam edir? Bu çoxdandır, bu elə burada bu zaman yaşayanlarla bu burada deyil. 10 ildən çoxdur. İcra hakimiyyətə müraciət etmişsiniz? Oğlu gedib yanına bıraxan yoxdur bu səhifələrlə. Qəbuldan düşə bilmir. Düşmür, bəli, düşə bilmir. Səbəb kimi nədir? İşığımız yox, yolumuz yox, bütçədə pulumuz yoxdur. Pulu yoxdur bütçədə. Avtobus yox. Ne gəlir, bak körpü uşağın ayağına bak, gör nə gündür. Bak Wi-Fi-dən gəlir. Gör nə gündür, Wi-Fi-miz yox. İki dənə daş qoysun üstünə bura. Kimsə nəsə bir ev tiksün. Məqadi çatdırır siz özünüzü bura. Niyə indi burada qalsın? Sən də bir vətəndaşsan. Gəl dinlə, sözü de ginə. Nədir, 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 biz sadəcə olaraq yolumuz istəyir. Bax, bu deyir, lıxmanın içindəyik. Şəxsən, mən Şamaxı rayonunda yaşayıram. Şamaxı rayonunun dağ, ən axırın dağ olan kəndində qəzəllik çıxmayan yolu 06-07 gedir. Amma bu günlər mən palçığın içində burada 06-07 batıb qalır. Eşələnir dağ. Baş üstü, baş üstü. Yan budur. Vəziyyətimiz göz qabağında. Heç nəsə yanı artıq rəsli danışmanın heç nə qədər əhəmiyyəti yoxdur. Vəziyyət görüşürdə nədir göz qabağında?
Bakıdan 15 kilometr aralda bizim yolumuza bak. 21. əsrdə yaşayırıq. Bəzi məmurlar bəhanə edir ki, bəzi şeyləri bəhanə gətirirlər. Ki, bunlar yerə çəkir. Hər yerdə iş gedir. Hər rayonun, hər küçənin özünün ərazisi var. Dövlət, dövlət hər işə baxır. Yəni, sadəcə olaraq məmurların səlahiyyət, necə deyim, məsuliyyətsiz ürbatından bax biz bugündüyük. İndiki zamanda müharibəni bizə misal gətirirlər ki, müharibədən çıxmış dövlətdir. Biz indi orada quruculuq işləri aparırıq. Bəli, amma bu indiki dövrə aid bir məsələ deyil. Bundan qabaq olunub bu söhbət. Hər dəfə bizə yalandan vəd verirlər, hər şeydə bir bəhanə gətirirlər. Bizi incidirlər, biz də insanıq da, biz də bu xalqın nümayəndəsiyik. Biz Azərbaycan millətiyik. Bu oğul, bu bax burdan nə qədər baba bu evlərdə yaşayan Qarabağ veteranları var, Qarabağ əlilləri var. Bir dəqiqənin özündə Qarabağda döyüşən, Qarabağda qulluq eləyən uşaqlar var. Bax mənim qonşularım Şahin adında oğlandır. Gizirdi. Yoxdur özü də burada. Bax bayaq burada birinci Qarabağ müharibəsinin əlili var idi burada. Onun miniyi var. Əgər miniyi olmasa, o çəli ilə bu palçığın içində gedə bilmir. Biz şəhərə gedəndə utanırıq zamandan. Deyirlər ki, görəcəm bunlar hardan gəlir. Hansı ayınızda hakimiyyətini düşür bura? Bura Abşeron ayını izra. Muradı xanım, Muradı xanım. Aşağı güzdə qəsəbət seyir. Biz dəfələrlə müraciət eləmişik. Yəni bu birinci dəfə deyil. Muradı xanım, Muradı xanım. Hər dəfə müraciət eləyirik, çəkiliş gəlir, çəkir. Amma məmur yerindən tərpənmir. İcra hakimiyyətindən, icra hakimiyyətindən, yəni bu illər ərzində bir dəfə də olsun sizi qəbul etmirlər vəsaitlə bağlı. Yox, qəbul eləməblər. Ərizə də yazmışıq, heç bir cavab verir. Cavab verir. Cavab verir. 2000 əhali var burada, 2000 ailə var. 2000 ailəyə məktəb yoxdur burada. Hamısı fəhlə adamdır. Heç olmasa ayda ayda evdən 3 uşaq çıxırsa, 3 uşaq çıxır. Onun yol pulusu, internet yoxdur, internet pulusu. Ayda uşağa elə 200 manat, 3 dənə uşağa məbləğ gedir. Qaldı hələ bunun dolanmağı. İndiki zamanda da ki, dolanmaq mümkündür. Hər şey qalxıb kəllə çarxa. Biz sadəcə olaraq sadəcə bu böyük orqanlardan, böyük yanı. Məktəbimiz yoxdur. Xahiş edirik ki, bizim bu yolumuzu, ondan məktəbimizi yoluna qoysunlar. Adiyyəti qurumlar baxsın. Küçələrdə işıqlandırma yoxdur, məktəb problemi, yol problemi. Hamısı qardaş, 1-2 kilometrə yaxın uşaqlar məktəbə gedməsiniz, yəni əziyyət çəkirlər, üzüm çəkirlər. Yəni, əziyyətdir. Şamaxı yolun keçməlidir, Şamaxı trasın keçməlidir o tərəfə. Çox əziyyətdir, qardaş, avtobus problemi, məktəb problemi, hamısı burada problemlərdir. O problem nə böyük, o burada var. Ayağımızın altında problemlərdir. Qeyd edək ki, vətəndaşların orada olduğunu bildirdiyinə görə, bələdiyyə nümayəndəsindən müsahibə almaq istəyən çəkiliş qrupumuz onu xeyli axtarmalı oldu. Nümayəndə isə öz növbəsində kanalımıza sadəcə 2 cümlə ilə cavab verməklə kifayətləndi. Problemlə bağlı suallarımız var. Cavablandıra bilərsiniz? Cavablandıraq. Problemlə cavablandıraq.